Əziz izləyicilər, 2-ci Qarabağ müharibəsinin artıq 1 il tamam olur. Biz hər birimiz 30 ildir həll edilməyən problemin həll edilməsinin sevincini yaşayırıq. Amma unuturuq ki, o qələbəni bizə yaşadan minlərlə insan var ki, hələ də onların haqqı verilməyib. 2-ci Qarabağ müharibəsində fərqlənən 76.349 nəfərə prezident medal verib. Yəni, bu ölkədə 2-ci Qarabağ müharibəsində görə veteranlıq statusu alacaq şəxslərin başında 76.349 nəfər şəxs dayanır. Biz hər ay 76.349 nəfərə ayda 80 manat veteran pulu versəydik, bu aylıq 6.108.000 manat büdcədən pul ayrılmalı idi. 2021-in yanvar ayından versəydik, 61 milyon manat vəsait demək idi. Amma çox təəssüf ki, bir ilə yaxındır ki, bu insanların veteranlıq statusu verilmir və bu statusu görə verilən müavinətdən də təbii ki, bu insanlar uzaqdır. Mən hələ ora diqqət çəkmirəm ki, 80 manat veteranlıq puluna bir veteran hansı problemini həll edə biləcək. Mənim bu əsas üzərinə getdiyim məsələ, niyə o insanların haqqı verilmir? Bugün Qubadlıya, Zəngilana, Şuşaya, Laçına, Kəlbəcərə, Ağdama, Füzuliyə gedən məmurlar o 300-400 minlik maşınızdan düşüb şəkil çəkdirəndə düşünün. İllərlə uşaq pulu vermədiyiniz, sosial problemlər içərisində əzdiyiniz vətəndaşın övladı sizə orada şəkil çəkdirmək haqqı verdi. Zəhmət çəkib, o haqqı verən insanların da statusunu özlərinə verir. Ola bilər ki, deyərlər ki, büdcədə pul yoxdur. Maliyyə Naziri bildirir ki, bu ilin ilk 9 ayında büdcəyə 18 milyard 947 milyon pul gəlir. Bunun 17 milyard 711 milyon manatı xərclənir. Yəni, büdcədə 1 milyard 236 milyon pul var. Yəni, bugün Azərbaycan dövlət büdcəsi bu pulu vermək gücündədir. Tokyo Olimpiya oyunlarında iştirak edən və 7 medal qazanan idmançımıza 1,4 milyon manat verdik. Dövlət pul verdi. Və bu pulla biz 20 min veteranın ali müavinətini ödəyə bilərdik. Mən hələ demirəm, dünya mətbuatının bugün yazdığı London mülklərini, yəni 700 milyon dollara biz 15 il 76.349 nəfərin ali müavinətini verə bilərdik. Və yaxud da ildə 1-2 idman oyunu keçirmək üçün tikilən Bakı Olimpiya stadionunun 1 milyard manatdan çox onun tikintisindən pul ayırdıq. Biz 1 milyard vəsaiti veteranlarımıza ayırsaydıq, 15 il onların biz müavinətini verə bilərdik. Və yaxud da həbs olunan Azərxalçanın rəhbəri və yaxud da kütləvi informasiya vasitələrinə dəstək fondunun rəhbəri Vüqar Səfərdir. Azərxalçanın rəhbəri büdcədən 22 milyon, Vüqar Səfərli isə 18 milyon manat pul uğurlayıb. Ən azı məhkəmədə ortaya qoyulan sənədlərdə bu görünür. Təkcə bu iki məmurun büdcədən uğurladığı pulla biz veteranların 70% məmuratlarını verə bilərdik. Əziz izləyicilər, bugün hər birimiz Qarabağın azad edilməsinin və o rayonların azad edilməsinin sevincini yaşayır. Və düşünün, o sevinci bizlərə yaşadan 76 mindən çox insan bugün veteranlıq statusu almayıb. Və qanunvericiliyə görə veteranlıq statusu alan şəxslər aldığı gündən müavinət alır. Yəni, bir il ərzində bu adamlar veteranlıq statusu verilməyibsə və bugündən sonra veriləcəksə, indiyə qədər onların müavinət verilməyibsə, insanlar o müavinətdən məhrum edilmiş olur. Budurmu bizim 2-ci Qarabağ müharibəsində döyüşən, canlarını verən insanlara qiymətimiz? İlham Əliyev başda olmaqla məmurlar düşünməlidir. Azərbaycan insanı canı ilə, qanı ilə o torpaqları işğaldan azad etdi. Və heç kimin ixtiyarı yoxdur ki,
O qələbəni bizə bəxş edən insanların haqqını yeyək və onların haqq etdiyi statusu verməyək. Əziz veteranlar, əziz Qarabağ qaziləri, əziz şəhid anaları. Anlayıram, bu bir il ərzində çoxunuz diqqətdən, qayğıdan, sevgidən uzaq oldunuz. Xalqımızın sevgisini gördünüz, vətəndaşların sevgisini gördünüz. Amma hökumətin sevgisindən, qayğısından çoxlarınız uzaq oldunuz. Ən azı sosial mediada yayılan xəbərlərdə də biz bunu aydın görürük. Amma ümitsiz olmayın. Mütləq bir gün hər birimiz haqqımız çatan hüquqlarımızı alacağız.